etdiyim sənə bil. Yadındansa, yasa mənə də ehtiyacı var idi köməyə. Mən o evimə gətirdim. Biz deyə evlənmədim ki. Hı? Sənin yerinə kim olsaydı, mən yenə də kömək eləyəcəkdim. Keçmişdə nə olub, nə olmayıb, bu mənə daha maraqlı deyil. Sən kömək eləyib, başqa şeylə qarışdırırsan. Tələbə... Aydın oldu. Tələbə... Problem deyəndə ki, valla, necə deyim, sən daha özgəsi deyirsən də, indi dost var, düşmən var, nətə deyim, bilməm. Nəsə olub bəyəm, də bilim də. Demək istəyirəm ki, qaqa, bizim vəziyyətimiz çox ağırdır, valla. Yəni, biz çaqqal kimi uluyuruq, bax, bu evdə azından. Bu, görsün, bax, aboylar satamsa kimi biz yemişik də. Bu, səydin yalandan 300 manat bu şot vermək nəzərində baxmayı, baxalı reysanınızdan. Valla, vəziyyətimiz özümüz belə göstəririk ki, cəmatla, yəni yetim deyirik. Biz, valideynlərimiz palçıq deyir, yəni bizə baxmır. Yəni, özümüz belə şey deyirik. Ay, nətər göndərmirlər, çaqqal. Dədəmin göndərdiyi toyuqcu ilə deyir, dolanırsan da sən. Allahım, axım, axım. Düz deyil, bunun dədəsi toyuq. Yox, yəni toyuq göndərir dədəsi. Amma valla belə bu azından gün orta durmaq söhbəti var. O biz, yəni biz azından gün orta durmuruq, qaqa. Biz durmuruq, qarnımızı bağlayırıq, iki gündən sonra gecə dururuq. Yəni, bizim vəziyyət belədir, yəni. Ala, yaxşı da gəlin, biz gedək, Ülvi sonra gələr, gəlin. Ala, Nüsrətdən şey gizlətmək var. Sən öl tutdum, özüm ölüm tutdum. Nəyi tutdun, nəyi? Ala, Nüsrətkə gedək də. Ala, gedək. Oh, jara hai, oh, oh, midi, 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 oh, jimmy, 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 oh, tanzu. Sən bu, ulduz sevir. Bak, bu ölsün deyirəm. Bak, baxışlara bak, baxışlara bak. O indiyə baxır da, bak, kopyelərdir, özmür. Səhv deyirəm olar. Ha, sakit ol da, danga baş. Sən bu, imzanı. Hı? Uşaqlar, mənə dəftəri bağladı. Ala bunu açıq. Hə. Xoşum gəlir ulduzdan. Amma bax, heç kimə demirsiniz, işitiz mən. Ana, ağlı özbə verməyək, bizim ulğumuz var. Başa şu, ulğum deyib, ulğum dörsən bu, ulğumdur bu.